Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Prezidentlerimiz Cənab İlham Əliyev ve Recep Tayyip Erdoğan birgə mətbuat konferansında bugün ikinci ili tamam olan Şuşa bəyannaməsini yeniden gündeme getirdiler. Digər vurgulanan önemli bir mesele ise ölkə başçılarının Zəngəzur dəhlizinin mütləq şəkildə açılması, Naxçıvanın Azərbaycanın əsas hissəsi ilə birləşməsi, eyni zamanda Azərbaycanın Türkiyə ilə quru əlaqəsinin bərpa olunması oldu. Fikrimcə Ermənistanın sözü gedən toplantıdan sonra və ötən gün Naxçıvanı atəşə tutmasının səbəbi verilən Zəngəzur mesajlarıdır. Bu sözleri Axar Azı açıqlamasında Ermənistanın Naxçıvandakı mövqeylərimizi atəşə tutması haqqında danışan Türkiyə Silahlı Qüvvələrinin ehtiyatda olan polkovniki Şimali Kipir Türk Respublikasının Girne Amerikan Universitetinin Beynəlxalq Münasibətlər Kafedrasının müəllimi Sadiq Aykar deyib. Alim Türkiyənin Moskva və Qas müqaviləsinə görə Naxçıvanın təhlükəsizliyinin garanti olduğunu vurğulayıb. Rəsmi İravanın dəhlizin açılmasında narahatlıq duyan İran kimi ölkələrlə məsləhətləşmələr aparması ehtimalları daxilindədir. Lakin hazırda bununla bağlı dəqiq bir məlumat yoxdur. Ermənistanın Naxçıvana hücumlarının beynəlxalq hüquqla doğru biləcəyi nəticələr var. Sözgedən məsələyə tarixi kontekstdə qısa toxunmaq istəyirəm. Moskva müqaviləsi 16 mart 1921-ci ildə Türkiyə, RSFSR, Azərbaycan, Gürcüstan və Ermənistan arasında imzalanıb. Danışıqda Azərbaycanın Türkiyədəki səlahiyyətli nümayəndəsi Behbud Ağa Şah Dağınskidə iştirak edib. Müqavilədə bir çox maddə var. Ən önəmlisi isə üçüncü maddədir. Burada deyilir, Şuşa bəyannaməsinə görə Azərbaycanın müraciəti əsasında Ermənistanın təxribatlarına birbaşa hərbi cavab vermək hüququnun olduğunu vurğulayıb.